Salam. Salam. Otur. Sənə yemək vermirlər? Can, əmin ölməyib ha. Bir dəqiqə, buyur. Bax, ürəyin istəyəni de, sifariş verim. Qardaşım, oradan hələli süddaşdan verin, zəhmət olmasa. Təşəkkürlər. Başqa, bax gör, nə istəsən, dinə. Qardaşım, bir dənə də Tantuni-dən verərsiniz. Təşəkkür edirəm. Bir dənə də ayran zəhmət olmasa. Çox sağ olun. Ayran da iç. Esma. Nur. Uşağı yemeği almışsınız. Narahat olmayayım. Boş şeydi. Ana narahat olma. Allah belabı versin. Uşağı sabah sabah getirmişim ki aç karnına analiz versin. İndi mən sabah o boyda 3 saatlik yolu təzdən gəlməliyəm. Gəl görüm az. Sənə kim demişdi ki gəlib kafeyə girəsən?